Cənnət, polkovnik leytinat Qəribaxşalıyevin Cənnətdəki ilk doğum gününə hədiyyəsi. Evinin 4-cü övladı dünyaya göz açıb. Bu gün Cənnət sevdiklərinin, ailəsinin əhatəsində evinə yola salınıb. Özümüz seçdik, uşaqlarla özümüz bağdı seçdik. Çünki onun atası Cənnətdədir. Qurur sizi duyuram, fəxr eləyirəm. Öz olmasa da bu gün bizim üçün həm sevincli, həm də kədərli gündür. Kədərlənirik ki, qardaşım yanımızda deyil. Sevinirik ki, bu gün Qərbin 22 -si may ad günüdür. Qərib 44 yaşını cənnətdə öz igi dəstəyərləri ilə, igi zabitlər, şəhid qardaşları ilə birgə keçirir və bizə cənnətdən cənnəti göndərir. Sağlam, normal körpə dünyaya gəldi. Günayrənin gün keçirdiyi stresslərlə əlaqədar olaraq doğuşu biraz önə alındı. Şükürə Allah, ana sağlam, övlad sağlam. Qeyd edək ki, bu gün şəhidimizin həm də doğum günüdür. Qəhrəmanımız Noyabrın 3-də Zəngəlon istiqamətində düşmənin əsir düşməmək üçün son gülləsini özünə vurub. Şəhidin nəşini yalnız 32 gündən sonra döyüş meydanından götürmək mümkün olub. Döyüş yerlərindən heç vaxt bizə heç nə danışmayıb. O. Biz də gəcə-gecə xəbər bilməmişik. Onun haqqında biz ancaq əskərlərindən, kursantlarından eşitmişik. O işin heç vaxt evdə danışmayıb da. Dövlətimiz tərəfindən Vətən oğlunda medal ilə təltif olunubdu. Bu gün atam bizə cənnətdən Cəmmal adlı bacımı göndərdi. Mən atamla çox fəxr edirəm. Mənim söz verirəm ki, bacıma həm qardaş, həm də ata kimi baxacam. Cənnətin zəruri xərcləri Yaşat Fondu tərəfindən qarşılanıb. Bu məqsədlə anaya 1000 manat təqdim olunub və dünyaya yeni göz açan körpənin adına 5000 manatlıq hesab açılacaq. Həmin məbləğin üzərinə mütəmadi olaraq faiz toplanılacaq və şəhid övladı 18 yaşına çatdıqdan sonra bu məbləği hesabından çıxara biləcək. Nuray Mustafa Atababa Vəliyev, xəbərlər.